Rusiyanın bir neçə şəhərində güclü leysan olub. Qısa müddətdə şəhərlər magistral yollar demək olar yağış suları altında qalıb. Leysan yağışları ilə bərabər güclü külək sakinlər üçün vəziyyəti daha da çətinləşdirib. Bir sıra küçələri, evləri su basıb. Şəhər sakinləri güclü su axını səbəbindən yolu keçməkdə çətinliklər çəkiblər. Hava proqnozuna əsasən güclü yağışlar daha bir gün davam edəcək. Sakinlərin təxliyəsi planlaşdırılmayıb.